İndi bax bu təmənnasız boşanlar. Desin görüm tam tipler nelerdir, hansılardır? Keçen ders videoya baxanlar. Tam tipe neler daxildir? Tam tipe mənfilər sıfır. Dayanın birinci səsi çıxan. Ha, deyin tam tipe. Mənfidən müsbətə qədər sıfırda daxılmaq. Bu mənim səsi, qrupumun səslərdir. Təmənnasızlardan. Mənfi ədədlər, sıfır və müsbət ədədlər. Ay, bir neçəsinin adını çək. Məsələn, mənfi 5, sıfır, müsbət 5. Ayşə, kim idi? Mehdiyeva Saadət. Aa, Saadət. Allah gözəl. Davam edir. İndi deyirəm ki, A bərabərdir, yenə sıfır. Bu, A. Nəticə nə verə? False. Aha. İndi niye göre false? Ne dedi ki burada false götürdüz? Dedi ki sıfır olduqda false edilir, qalan hallarda true olur. Neye çevirdi? Burada false edilir. Məntiqini bildirir ona göre. Məntiqi tipi çevirir. Kimdi o deyən məntiqi tipi çevirdi? Pervin. Pervin. Ay, yaxşı olsun Pervin. De görün məntiqi tipi nelerde axıldı? Qiymət alırdı. Bir nəfər, Pərvin Məmmə, davam elə, Pərvin Məmmə. Bildim, məntiqi tipi nələr daxildir, hansı ədədlər? True və yalan. True, false. True və false və true. Aysa. İndi deyin görün, mən hansı ədədləri məntiqi tipi çevirsəm false verər? Ödənişsizlərdən, səssiz gəlsin. True. Bir dənə sıfır olanda false olur, qalan mənfi. Günlər müəllimə, indi bir çox xahiş edim. Günlər müəllimə qəşəng bir dənə onu izah eləsin. Qabağına plus qoydum. Aha, de görüm Günlər müəllimə. Deməli müəllimə, A bərabər sıfır olanda false verir, qalan bütün hallarda mənfi, müsbət ədədlərdə true verir. Bu tipə çevirəndə. Mənfi çevirəndə edir. İndi deyək, dediyin kimi mənfi deyirəm 34. Aha. Kim başa düşmədi desin bir izah edin. Mənim true olacaq. Ne olacaq? True. Aha, videoya baxmayanlara qısa özət deyirik ki, A bərabərdir sıfır olsa, bunu məntiqi tipə bu A çevirən zaman false verəcək. False. Qalan bütün hallarda, bax qəbul tiplilərdir, qalan bütün hallarda istəyir mənfi 7 olsun. İstəyir 3.5 olsun. Nə olursa olsun, onu bu aya çevirsən. Aha, nə verər? True verər. Aha, qəbul edən sadə suallarından biri. True. Bunu yadımızda saxladıq. Sonra davam eləyək. A bərabər deyir. Bir dəqiqə qabağına bir dənə mənfisini də qoyaq. Aha. Nəticə nə verər? Bəli, true olacaq. Mən true verər. True. Aha, doğru. İndi bəs ki nə dedilər? Gəl belə eləyək. Error verəcək. Niyə? Xəta. Yadınızda saxlayın. Bu qəbula düşmür, görməmişəm ya eşitməmişəm də müdavimlərdən. A'nın bir dəyəri varsa, dəyər, sətir tipli də bir dəyişən sayılır da, dəyişənin qiyməti sayılır daha doğrusu. Dəyərdir da bu da. Nə yazır səsi aça bilmədim. Kimdir o səsi aça bilməyən? Bircə dəqiqə yazını saxlayın. Aha. İndi gəlirik. Əgər dəyişənin bir dənə dəyəri, qiyməti varsa, yəni onu biz turu götürürük. Sıfır nədir? Sıfırın bir heç nə deməkdir də. Ona görə qalan hallarda biz adi sətirlə sətir toplayanda nə deyirik? Deyirik ki, sətirlə yan-yana yazılır. Deməli, bu qiymətdir ki, hesablandı. Oldu mu? İndi davam edək. A bərabərdir. Yenə deyirəm. Tələsmin. Tip A. Tipi mənim plot olacaq.
Bax, yenə deyirəm, qəbulda iki dənə çaşdırıcı, qəbul tipli suallar var. Qəbulda deyirəm, mən bir gün tutub aparacaqlar. Yəni, ümumiyyətlə deyirəm ki, iki tip var. Bir var ki, səndən tipini soruşur, tipini, yəni bunun tipi nədir? Bir də var ki, tipini çevir, deyir. Tipini çevirəndə, bax, tip ediyəndə, deyir ki, yəni, anın tipi nədir? Baxırıq ki, dırnaqdadır. Dırnaqda olan bütün qiymətlər, hər bir nədir? Sətir tiplidir. Bəli, setiri yadımızdan çıxmasın. Sonra A bərabərdir. Mənfi. Nəticə? Float olacaq o, float. Mən float. Kimlər var ödənişsizlərdən? Səadət Mehdiyeva. Aha, qoydum. Plus koydum. Hələ ki, 3 dənə ödənişsizlərdir, bir dənə ödənişsizdən səs çıxıbdır. Aktiv olun da. İstəmir misiniz Python-ı öyrənmək? Sonra gəlirik. A bərabərdir deyirəm. Tələsməyin. Qəbulda da bax, beləsiz. Sualı axıra qədər oxumursun. Bəli, istəyir. Nə asan? Bəli, bu mən də deyim də. Bir dənə deyim, görün bu ödənişsizlərdən videoya baxanlar kim 34 var? 34 deyim. Bu xata deyim. Xata deyim. Yox, niyətçi, flot. Deyim, xata verir. Xata verir. Xata verir. Xayiş edirəm. Deyim, Səbinə müəllimə. Bəli, bəli, Səbinə müəllimə. Ödənişsizlərdən. 4.0 eləyir. 34 olur. Təranı Məmmə, çox xahiş edirəm. Bir də deyin, dərsi saxlamışdın. Float olanda 34.5 olur, dırnaq götürülür. Sonra isə integer olanda tamı götürülür. Ay, məllimə, səs gəlir oradan. Kimsə televizora baxır, çox xahiş edirəm. Bəli. Çox xahiş edirəm. Valla. Bəli, təranım məllimə. Doğru. İddiyanın indi. Bircə dəqiq qoydum. Aha, bircə dəqiq, tələsməyin. Eyni ifadənin. Tələsməyinə, bax, qəbuldakı kimi yazmayın, ha, bir səbirlə, baxın, görə sizdə nə deyir, nə soruşur. Məlumə, 34 aldı, onu bir də izah edəyək. Baxın, izah edəyim. İndi bircə dəqiqə izah edəyim onu, sonra ona tam fikirləşirsiniz. Burada da Səbinə müəllimə, 34 olacaq. Tələsməyin, bircə dəqiqə əvvəlkini izah edəyim. Deməli, bax, biz əvvəlki videolarda da demişik ki, dırnağın içində nə varsa sayılır sətir tipli. Bu əslində sətir tiplidir. Sonra demişik ki, bircə dənə qaydamız var idi Lori dildə. İnt dırnağı açan zaman özünə rast gəlsin. Yəni o dırnağın içində tam ədəd gördüsə onu qəbul edir. Amma dırnağı açanda içəridə həqiqi ədədə rast gəldisə onu xəta verirdi. Yəni o sanki özündən başqa heç kimi bəyənmir. Loro dildə belə deyirik. İnt. Özünə xas bir xüsusiyyəti var ki, ancaq özünü görsə qəbul edir. İndi baxırıq. Biz riyaziyyatdan da bilirik ki, birinci içərdəki mörtəzələr həll olunur, sonra çölə doğru gedirik. Aha, ilk mörtəzə budur. Gətirirəm, həmin bu A-nın qiymətini burada qoyuram. Deməli, dırnaqda 34.5. Həqiqi tip daha içi, tələsməyin. Deyir ki, flat A. Biz də bilirik ki, yenə deyirəm, əvvəlki videolara baxmaq lazımdır. Flat A dırnağı açanda içəridə tam dolsa, həqiqi də olsa qəbul edər, dırnağı açır A. Artıq açanda bu olacaq 34.5. Bəli, 34.5. İndi bax, bu mörtəzənin içi oldu 34.5. Yerdə nə qalıb? İt qalıb. Biz də bilirik ki, it tam deməkdir. Yəni, tam hissəsi haradır? Nöqtəyə qədər olan tam hissədir. Bax, bura tam hissədir. Digər hissə isə kəsir hissə, riyaziyyatdan bildiyimiz kimi kəsir. Bizə int, ingilis dilində tam deməkdir, integer. Ona görə burada 34-ü götürür. Başa düşdünüzmü sual verən?
Oldu oldu. Aha. Ben o birisi 34 deli. Ben sana birisini diyeyim mi? 34 deli. O birisini o derslerde mi? Ben de izah edeyim. Fatime. Ben izah edeyim. Fatime. Məlimə, 34 float həqiqi tipli olduğu üçün əgər nöqtəsi olsaydı, yəni tam hissədən əlavə kəsir hissə olsaydı götürəcəkdi. İnteger tipi də tam tipli olduğu üçün elə 34 olacaq. O olur 34.0 float. O da tipli məlimə. 34 sətir tiplidir. Yaxşı, Fatimə müəllimə. 34 sətir tipliydi. Mənə elə gəlir bu əvvəlki dərsi dinləməyən elə Fatimə müəllimə idi. Bayaqla mən izah eləyim. 34 mən izah eləyə bilərəm. Nurə izah eləsin. Rəmziyə müəllimə. Rəmziyə müəllimə. İzah elə görün. Əlimə, bax, burada birinci mötələcənin için həll edirik və biz de belə bir qayda bilirdik ki, əgər int dırnağı rast kulatsa, dırnağın içində özünə rast gəlsə də götürürük, özünə rast gəlməsə də götürürük. Burada 34.0 olur, kulatın yerine qayda qoyuruq və int istədiyinə görə biz de 34-ü götürürük. Bəli, bəli. Bax, nəyə görə sizə özünüzə izah etdirirəm? Bir şey ki, özünüz mütahilə etdiniz, özünüz kiməsə öyrətdirsə, onda daha yaxşı öyrənir. Demeyin ki, səhvdir. Ne olur? Olsun səhv. Öyrənmək için buradayım. Əzimli olaq alınacaq. Fatimə müəllimə. Bəli, müəllimə. Mən də sifrələr heç bilmirdim. Bəli, sıfırdan başlayanlar var. Fatimə müəllimə, əvvəlki videolara mütləq baxırsınız. Niyə görə? Yadınızda saxlayın. Birinci sinif uşağına riyaziyyatı necə öyrədirik? Oxumağı necə öyrədirik? Əlifbasını, birinci əlifbanı, qaydaları öyrədirik. Sonra qarşısına 100 dənə də misal qoysa da uşaq eləyəcək. Bu da Python'ın əlifbasıdır. Bunları bilməsəz, valla mürəkkəb misalları qətiyyən edə bilməyəcəksiniz. Əlifba ən azı 5-6 dərsə öyrənilir. Bildinizsə, mürəkkəbləri sərbəst işləyəcəksiniz. Sonra davam edək. İndi A bərabərdir. Tələsin. Bax, səbirli olmağı öyrənin. Mən buradayım. Qəbulda sizə çox kömək alacaq. Məlimə, deyim mən də. Mən deyim. Mən deyim. Mən də görsəm. Ekran görsəm mi? Bircə dəqiqə, onda kiçildim bircə dəqiqə. Bircə dəqiqə, ekran biraz yuxarı qaldı. Bəlkə böyüdü, buna görə görsəm. Yəqin ki, ekranı böyüdü. Məlimə, burada xəsam edəcək. Bircə dəqiqə, bircə dəqiqə dayanın, dayanın, dayanın. Bax, burada Nigar müəllimə var, Məcnun yazıb. Bəli, mən deyə bilərəm. Mən də açmadım. Hə, kim deyə bilərəm? Hə, deyin, deyin. Mən deyim mi? Bəli, mən desin. Kimdir? Mənim... Ülker, buyur. Ülker desin. Bəli, desin. Mənim burada 6 tam 10'da, bir de mən burada xəta baş verəcək. İzah elə, bax, kiməsə izah eləsin, səndən soruşurlar, mən bilmirəm, sizdən soruşurlar. Deyim, məlim, deyim. Mən 6 tam 10'da, bir de mən bizə demişdik ki, əgər int sətirdədirsə, mənim onda o götürmürdü, onu float götürə bilirim, onu götürmürdü. Yəni, özünü görmürdü, ona görə onu götürmürdü. Hə, burada verdi xətanı, bəli, xəta verdisə, bəli. Biz də bir proqramda xəta varsa, onun... İşin davamı gedərmi? Yox, getməz. Aha, doğru, əla. Deməli, baxmışsınız videolara. Adı nə idi? Ülker. Amma soyadı bir dənə, ya baş hərfini deyən bilin, Ülker çox. Mən Axıntı Ülker. Əla. Davam eləyirik. İndi. Mən nə söz deyə bilərəm? Bəli, buyurun. Amma YouTube-a səsə yazılıram. Mən şagirdəm olarkən bütün dəstərdə iştirak edim. Əlbəttə ki, niyə də olmur? Lap, sən şagirsən, lap gözəl. Sən təmənnasız məndən hədiyə. Qoşularsan qruplarıma öyrədirəm. Çox sağ olun. Şagirdə məktəblisən, lap gözəl. Məlimə, niyə error oldu ki, onu başa düşmürüm. Aha, bir dəqiqə, yaxşı öyrədirəm. Deyirik ki... Məlimə, deyim niyə error oldu? Hə, gəl onda... 4.0 olur da bu müəllimə. O müəllimə kimi, Günsel müəllimə, izah eləsin, bilməsəz... Mən də deyim olan. 4.0, int 4 verir. Məlim demir, on demir. Xətanı, 6.1 demir. Onu başa salam, müəllimə. Mən onu izah edə bilərəm. Mən deyirəm də da. Əsədullayeva desin. Əsədullayeva. Bu, mən deyim də. Bak, int özünə rast gələndə götürür, özünə rast gəlməyəndə götürmür. Aha. Bu da isə həqiqi ədəddir, 6.1-dir. Fulat olsaydı, həm tam ədədi götürərdir, həm də həqiqi ədədi götürür. Amma int götürmür, ancaq özünə rast gəlində götürür. Aha, ona görə də xəta baş. Çox doğru. Soy adın?
Əsədulla ilə Gülnarə. 6-dan 10-da 1-dirsə 6 olmur int intdə. Yox, onu təkrar edirəm. İzah edirəm, yenə izah edirəm. Çox sağ olun. Təsir olmasaydı. Müəllimə izah elədi. Eybi yoxdur. Baxın, hamı mənim səsimə dinləsin. Deyirik ki, riyaziyyatdakı kimi birinci lap içərdəki mürtəzəni gətirib yerinə qoydum. 6-10-da 1 sətir dırnaqda. Deyirik ki, int dırnağı açanda özünə rast gəldisə, içərdə tam ədəd varsa qəbul edər. Sətir tipli İçində oldusa ki, Fulad həqiqi ədəd onu qəbul etməz. Bax, burada xəta verər. Yalnız, bax, Laura dildə ona görə deyir ki, intin bir dənə kaprizi var, özünə xas xüsusiyyəti var. Ancaq dırnağı atanda, ha, bax, dırnaqda, başqasına yox, dırnağı açanda içərdə özünə rast gəlirsə, içərdəki tam ədəddirsə, qəbul edir. Həqiqi ədəddirsə, xəta verir. Bir dənə bu qaydanı dəftərizə yazırsınız qəşəng. Sizə qəbulda çox kömək olacaq. İnputlarda da istifadə edəcək. Bax bu qaydadan. İnputda. Qəbula bir dənə də input düşür. Ona görə diqqətli oluruq. Sonra gəlirik. İndi bax bunu kim izah edir? Əldə nöqtə sıfır edir. Mən eləyim əldə nöqtə sıfır edir. İntifada görürsən mi? Hə, bu mən deyim, olar mən deyim. Əldə nöqtə sıfır. İndi deyim, biri sərbəst sakit deməli. Deyirik ki, anın yerinə gətirib nə qoyduq? Pərvi müəllimə. 54-dü. Bəli, int neynədir? Dırnağı açan sətir tipli 54. Aha. Bəli, qəbul etdi, bunu tama çevirdi nə şəkildə? 54.0. 54-ü çevirdi hələ. Tam oldu bunu 54. 54, bəli. Bəli, mürtəzədə 54. Sözdə də bir dənə flat olduğu üçün. 54.0. 54.0. Bir dəqiqə. Bəli, tam doğru deməli. Aha, 2 pilyoz getdi. Sonra indi gəlirik. A bərabərdir. Bax, cavablandırmayanlardan gözləyirəm. Bax, bu dəfə səssiz olsun. Çox xahiş edirəm, müdavimlər. Aha, buyur. Mən deyim bunu, Əsədullah ilə. 5.0. Aha, deyin. İzahla, amma qəşəng izah istəyirəm. Mən 5.2 olur. Deyim, müəllimə. Günlərə məhdud edin. 5.0 olur. Səsdən valla işitmədim. İndi yaxşı izah ilə görüm. Mən int A 5.2. Bu aha. Verir 5. Aha. 5. İntimiz 5 verir. Flat 5'de 5.0 verir. Aa, doğru. İndi baxa. Deyirik ki, bəs necə oldu ki bu xəta vermədi? Bizim tərifimiz necə idi? Sətirdə deyil. Biz dedik sətirdə oldu. Sətirdə oldu. Özünə bərabər olmursa xəta olur. Pərvin müəllimə qəşəng cavablandırır. Xoşum gəldi. Bu Pərvin bizim ödənişdə Pərvin deyil. Bəli, o ödənişdə. Səsiz azca tanış gəldi. Aha, int A-dır. Deməli, bax, burada deyirik ki, görürük ki, həqiqidir. Amma dırnaqda deyil. Həqiqi ədədi gətirib qoysam bura, gətirib qoysam bura. Bəli, onu int tama çevirən zaman tam hissəsini götürərəm. Tərif həqiqiyə aid deyil daha. Bax, bu hissiyə aid deyil o bir tərif. İndi gəldik. İnt oldu 5. İndi mürtəzədə 5, çöldə də bir dənə flat var. Bəli, flat nə demək? Flat olduğu üçün 5.0. 5.0, bəli, bu qədər sadə. Sualı olan kim nə başa düşmədi desin. Bunu sual cavab edərik növbət dərsi. Yeni dərs keçərəm. Sonra, indi toplamalara baxaq. Ay, dırnaq yaddan çıxdı biri. Məmnəsək. Hə, niyə görə? Dırnağı biri bağlamadım səhvən. Hə, sürətli enterə tez vurdum. Hı, bunun dırnağını qoyayım. Deyir ki... Int. A. Qəbuldakı kimi səbirlə eləyin. Qəbula. Hazırlaşın, səbirlə. Aha, buyurun. Müəllim, eləyim mən. Yox, Nabələ səslər var. Onlar cavablandırsın görün. Məlim, bizə də icazə verin, bizə deyəyin daha. Siz də qalaşmışsınız. Mən izah eləsəm. Mən istəmişəm sizə. Mən deyim, müəllimə. Mən deyim, Əsədullah ilə. Aha. Bizə dəqiqə burada yeganə müəllimə var. Sonra Ülkər Salmanova. Bu Ülkər müəllimə, bu xilaskar yazan deyil. Cavablandır görün. Aha, eşdirəm. Əliyarova Nərmin. Sadiq. Aha.
Mən deyim, Məlmə. Günlərə Məlmə, Fatimə Məlmə. Nə oldu Fatimə Məlmə, cavablandır. Deyə bilərim. Deyə bilərim Məlmə. Kimdir, kimdir? Fatimədir. Buyurun, izahla, izah. Məlmə, integer A tam ədəd olduğu üçün, A da 34, onda, olduğu, onda 7 olduğu üçün 34-də bərabər olur. Aha. B də float, yəni həqiqi ədəd olduğu üçün 2.8-ə bərabər olur. Aha. Sonra? Toplayanda 36.8 eləyir. Məlumə, indi burada integer A sətir tipli olsaydı xəta olacaqdı. Bilmirəm, indi verirəm, ona da bir dənə verirəm. Bircə dəqiqə gəlin eləyə, eyni ilə. Bax, bax qutaracaq, mənə icazə verəsiniz 10 dəqiqəlik o yazsın YouTube-a yerləşdirmək üçün. 10 dəqiqədən sonra yeni linki atacağım sizə, oldu mu? Onda təzə dərs keçəcəm. 10 dəqiqə icazə verin, həm siz yorulacaqın. Aha. Aha, elə belə, bir dəqiqə. İndi axırıncı cavablandıran Fatimə idi, elə mi? Bəli, hə, burada... Xəta olur. Mən xəta. Xəta olacaq. Çünki integer A sətir tipli olduğu üçün xəta verəcək. Həm də ki, özün görmədi. Həqiqətən görmədi. Günsel müəllimə izah etsin görüm. Günsel müəllimə, qəşəng izah istəyirəm. Bəli, orada inta 34.7 float həqiqi ədəddir. Demişdi ki, ilk dırnağı açan zaman özünə rast gəlsə götürür. Elə də bu misalı ona getmək ehtiyacı yoxdur. Elə gördü ki, həqiqi ədəddir. Ona görə xəta verir. Aşı, bu oldu xəta. Doğru. Doğru, qəşəng suallar, əla. İndi gəlirik. Eləcə həmin A ilə B odur, eyni qaydana. Deyirəm ki, bax A ilə B-nin qiymətləri bunlar olacaq. Deyirəm ki, C bərabərdir. A plus B. Nəticə nə olar? Sətir tipləri toplayanda yan-yana yazılır da. Sətir tipləri. Məlumə, boşluq işarəsi olmadığı üçün də, yəni boşluq da qoymayacaq birbaşa nöqtələri ilə bərabər. Bəli, yan-yana. Sətirlə tamı toplayanda isə. Aha, deyin, Höcət müəllim. Tamın sayı qədər yazılırdı. Toplayanda. Toplayanda yox, vuranda. Vuranda. Mən vuranda tamı sayı qədər. Allah diqqət ol. İndi desəm ki, tələsməyin. Aha, A bərabərdir. Bu Höcət müəllimin dediyinə əsasən deyirəm ki, A plus B. Nəticə nə olar? Xəta baş verər. Xəta baş verər. Xəta. Kimdə o deyən? Möhkəm səs. Mənim ölkəm. Tamam, sətir ədədlər toplanmaq olmaz. Aha. Mən şagird. Aha, buyur. Xəta baş verir. Davam. Deməli, xətanın olma səbəbi. İki dənə qayda var idi. Onu mənə əzbər kim deyər? Pərin müəllimə de görürüm. Müəllimə deyir. Sətir tipli bərabərdir. Yan-yana yazılır. İki sətir. Bir də sətir tipli vurulsun. Tam tipli o da bərabərdir. Tamların sayı qədər sətirləri yazılır. Əla. Toplama. İndi deyirəm ki... Olur. Kimdir? Günlər müəllimədir. Günlər müəllimdir. Yenə donur. Günlər müəllim. Burada qalanları toplamaq olmaq xəta verir. Müəllim burada 45-dən 67 yazacaq. Müəllimə, mən günlərdən söhbət gedir, yoxsa başqa şey. Yox, o bir şey günlərdir. Başqa günlərdir. Yox, bəli, bəli. O bir şey ödənişli qrupdakı günlərdir. Onların interneti Cyfor dəstədən elə çətinliklə qoşulur. Ondan bildik ki, mən səsimi bağlayıb sadəcə ödəniş sizlər iştirak eləsin deyə baxıram. Niyə ki, niyə də iştirak eləməyəsən? Sən ki, məcburla niyə də salladın? Nə bilim, ödəniş sizlər dediniz, mən görə yəni bunları keçirəcəm. Mən ona görə. Fərqinə yox, əksinə sən
Kimlerdensin, yaxşılardansan, niye ilk de cevap vermiyorsun? Fərqi nedir? Ders dersi. Avrulsun beyni, Gülnar izah ile görür. Mən, müəlliməm. Hə, şeydə, hə, o yeri. Deməli, müəllimə, A-mız sətir tipli 67 verib, B-mız 45 verib. Sətiri vuranda, tam hissəyə vuranda, tamın səti qədər, tamın sayı qədər sətir təkrarlanırdı. Deməli, 45 dənə 67 təkrarlanacaq. Doğru, 45 dənə. İndi saya bilmirik, amma belə deyəcək. Aha, sonra mənə elə gəlir. Aha, bəs A çıx B desəm. Xəta verir, müəllimə. Bir vurma olur, bir də sətirlə sətir tipini toplama olur. Qalan heç bir əməllər yerinə yetirir. Xəta verir. Pülüs gəldi. Aha, oldu günlər, oldu. Sətirlə. Günlər müəllimə. Mart qrupunda olan Günlər müəllimə, mümkünsə mesaj yerinə yaz, heç nə başa düşülmür səsindən. Nə başa düşülmür? Nəzərə alacağım, SMS yerinə yaz, oradan da nəzərə alacağım, narahat olun. Baxıram, mesaj yerinə yazılamışam. Burada len 5-i 1 sayırıq yazıb. Leni kim? Nəsə istəsə ki? Xəyalə müəllimə də. Xəyalə müəllimə mikrofon bağlı zəhmət olmasa. Bir dənə görürsən. Hə, dedi. Elə bir xəyalə müəllimə. Bəli. Oradan gəlir. Daha tanıyıram. Mətələbələrin hamısını tanıyıram səsindən. Davam edəyək. A bərabərdir. Sonu verirəm. Artıq qurtarırıq. Yeni dərsə keçəcək. Yenilik göndərəcəm. Yeganə müəllimə. Bayaqdan sizi çağırıram. Deyirəm ki, suala cavab verin. Heç vermirsiniz. Buradayam müəllimə. Sağ ol. Eşidirəm. Səslər çoxdur deyim. Aha, keçən il qəbul olan yeganə müəllimədir. Qrupda olan. Xeyr, xeyr. Aha, buyurun. Nəticə? 34. Mən deyim. O xəta. Xəta olacaq. Mən deyim deyək. Yanaşı yazılacaq da. Sətir tipinə çevirir. Sətir tipli A olur. Sətirdə 34. Yeganə müəllimə bir dənə. Yanaşı yazılır. Yeganə müəllimə izah edəsən. Xəta başlıyor. Xəta olacaq deyim müəllimə. İzah edin. Yeganə müəllimə izah edəsən. Birinci də sətirə çevirəcək. Yəni burada 34-ü çevirəcək sətirə. Aha. Sonra gələcək B-yə 91-i burada int görəcək. Yəni burada çevirəcək, gələ int də görəcək. Bəli. Amma burada sətirlə, belə deyək də, int toplanma qaydamıza ziddir. Ona görə də xəta verəcək. Doğru. Deməli, qayda, yenə deyirəm, qəbulda asad görüb qaçmayın ki, A-la B onsuz da tamdır da, toplaya bilərik. Ona diqqət yetiririk. Qaydamıza ziddir onun üçün, məlumə. Aha. Müəllimə, o tıqqıldayan səs çıxacımda gəlir. Xəyalə müəllimə. 14.00 qrupundadır. O elə bir şey, bilmiyorum, telefonda biraz səs problemi var. Dəstə də elədir. Bu da xəta verir. Xəta verir. İzah edin, izah istəyirəm. Mən izah edin, xəta vermir. Papiflərdə toplanmır. Bu kimdə danışam? Əsli müəllimə. Xəta verir. Əsli layıqa günləri. Aha, de görüm. Hə? Səhv tipli ədədlə 20 tam ədəd olduğuna görə toplanma xəta başlayır. Aha, bəs bu int nə işə yaradı? O el içəridə xəta baş verdiyinə bəli, görə. Bəli, birinci növbədə sətirlə, bəli, 21-i toplayanda xəta sonra int edir. Doğrudur. Dərs qutarda 10-ca dəqiqəlik mənə icazə verin. Ondan da bəlkə az olacaq. Tez yazım YouTube-a. İçməsin. Sonra söylə, yenidən yazın. Oldu, müəllimə, oldu. Buyurun. Təzə dərs keçəcəm. Yeni dərs keçəcəm. Oldu. Oldu, müəllimə, oldu. Çox sağ olun, müəllimə. Sağ olun. Getməyin, yeni dərs keçəcəm.